Gözəl ətri, şirin dadı olan Cəlilabad çiyələyindən yaxın vaxtlarda ərəblər də nuş edə biləcək. Rayonun yerli fermerləri məhsullarını Qətərdə təşkil edilən kənd təsərrüfatı sərgisində nümayiş etdirdikdən sonra yeni təkliflər alıblar. Əsas şərt ərəb ölkələrinə ixrac olunacaq məhsulun müəyyən keyfiyyət və qablaşdırma standartlarına cavab verməsidir. Onlar biraz bu işlərdə demək olar ki, qablaşdırmaya çox meyillidirlər. 200, 300, 500 gramlıq qablara qədər. Bunun üçün bizə bəzi avadanlıqlar lazımdır. Biz bu avadanlıqları artıq gedib Türkiyədə sifariş vermişik və onları gətirib özümüzdə quraşdırmaq 2 ay müddətinə planlaşdırılıb ki, o qabları biz indiyənə qədər Rusiyadan gətirirdik. Bu il ilk dəfə olaraq Cənub bölgəsində yüksək keyfiyyətli məhsul istehsalı üçün tam avtomatlaşdırılmış çiyələk bağı yaradılıb. Dünya bazarlarına daha keyfiyyətli və orqanik məhsul çıxartmaq üçün bu il ilk dəfə olaraq Cənub bölgəsində Şirlankadan gətirilmiş kakabit qablarda çiyələk yetişdirilməsinə başlanıb. Qeyd edeyim ki, bu çiyələklərin suvarılması sırf kompüterləşdirilmiş sistem əsasında həyata keçirilir. Buna torpaqsız yetişdiricilik deyilir. İndi də bu öz effektini verməklidədir. Torpaqdan fərqli olaraq bunda təbii kübrələr, dəniz yosunlarından tutmuş ən önəmli kübrələrdən istifadə olunur. İstixana şəraitində yetişdirilən bu çiyələklərdən bu il məhsul əldə olunur. Məhsuldarlığı isə digər becərmə üsulları ilə müqayisədə 2 dəfə çoxdur. Bu da yerli bazarlarda məhsul bolluğu yaratmaqla yanaşı, onun ixrac potensialını da xeyli artırır. Qeyd edək ki, əldə olunan məhsul xüsusi soyuducu anbarlarda dondurulduqdan sonra xarici bazarlara çıxarılır. Artıq ilk nübarlıq çiyələk Rusiya bazarlarına da yola salınıb. Gələn ay isə Ərəb ölkələrində də yerli məhsulumuzdan dada biləcəklər. Rəhman Məlikov, İTV Xəbər, Cəlilabad.